İşğaldan azad edilən ərazilərin yenidən qurulması və bərpası çərçivəsində qonşu dövlət İranla da dağıdılmış kommunikasiya xətlərinin bərpasına baxıla bilər. Bunu Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev fevralın 6-sında Azərbaycandakı xarici diplomatlarla birlikdə Xudafərin körpüsünü ziyarət zamanı deyib. İndi təqdim edəcəyimiz sujetdə ekspertlər bu kommunikasiya xətlərinin bərpasının tərəflərə faydasından danışacaq. Azərbaycanla İran arasında işğaldan azad olunan ərazilərə yerləşən sərhəd xətti və bütün kommunikasiya xətləri bərpa olunacaq. 10 noyabr bəyanatına görə də Naxçıvanla Azərbaycanın digər hissəsi arasında kommunikasiya xətlərinin açılması ilə bağlı protokol da imzalanıb. İqtisadçı ekspert Natiq Cəfərli deyir ki, bununla bağlı artıq iki işçi qrupun görüşü də olub. Nəticə itibarilə həm 127 kilometrlik yeni sərhəd zolağının bərpa olunması və sərhədyanı ticarətin genişləndirilməsi üçün yeni yolların, yeni keçidlərin yaradılması nəzərdə tutulur İranla Azərbaycanın İran-Azərbaycan sərhəddində, həm də Meqri koridorunda Meqri koridorunun və Culfadan keçməklə İranla əlaqələrin dəmir yollarının bərpa olunması yenidən nəzərdən keçirilir və bu əlaqələrin kommunikasiya xətlərinin açılmasından sonra İranla Azərbaycan arasında ticarət dövriyyəsinin genişlənməsi, sərhədyanı ticarətin artması gözlənilir. Ekspertlər bildirir ki, kommunikasiya xətlərinin bərpası İran üçün də maraqlı layihədir. Çünki həm İranın Türkiyə ilə dəmir yolu xətləri vasitəsilə əlaqələrinin bərpa olunması, İranla Rusiya arasında dəmir yollarının bərpa olunması və Azərbaycanın bir tranzit ölkə kimi burada çıxış etməsi İran üçün də çox iqtisadi cəhətdən çox sərfəlidir. Ona görə də kommunikasiya xətlərinin açılması gələcəkdə Azərbaycanla İran arasında ticarət dövriyyəsinin genişlənməsinə və sərhədyanı ticarətin artmasına, Azərbaycanın isə İran malları üçün, İrana gedən və İrandan ixrac olunan mallar üçün logistik mərkəzə və bir tranzit ölkəyə çevrilməsi nəzərdə tutulur. Qeyd edək ki, Azərbaycanla İran arasında olan sərhəd xəttinin 127 kilometrlik böyük bir qismi 1-ci Qarabağ müharibəsində erməni işğalçıları tərəfindən zəbt edilmiş və bütün kommunikasiya xətləri dağıdılmışdı. İndi isə bərpa, quruculuq və dirçəliş vaxtıdır. Rahim Əkrəmoğlu, Space Xəbər.